Jurnalistikada illər bu, bak çalışırsan, vuruşursan, her istediğin yerde senin peşinde. Yox, məndə ailə məhdudiyyətləri çox oldu deyə. Məndə belə deyək də, mən həm konservatoriya bitirmişəm, həm jurnalistika sahəsindeyim. Mən televiziyada işləyirdim. Mən aparıcı kimi çıxırdım efirə. Ailə qurandan sonraki o qədər məhdudiyyətlər baş qaldırdı ki, belə deyək də, mən daha çox övladıma, ailəmə vaxt ayırdım və yoldaşım nə istədisə onunla ayaqlaşdım. Amma bu gün belə deyək də, Ama uşaq da qaldığım büyüyüb. yerdən, bəli, böyüyübdür. Qaldığım yerdən belə deyək də, başlayıram yavaş-yavaş davam eləməyə. Təkliflər də olur. Amma yaşıma, əqidəmə görə addım atıram. Nə məsləhətdirsə, yenə də ailə Yenilmiyor sizin kriteriyaları gözlerine güzel öndədir. tamaşaçılar.